Çox təşəkkür edirəm. Hörmətli sədr əziz həmkarlar, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsi layihədə nəzərdə tutulmuş dəyişiklikləri dəstəkləyir. Çünki cari dəyişikliklər ilk növbədə qeyri-hökumət təşkilatlarının fəaliyyətində şəffaflığın təmin olunmasına xidmət edir. Bildiyiniz kimi, Azərbaycan Respublikası vətəndaş cəmiyyətinin bərqərar edilməsinə nail olmağa özünün 6 konstitusiyon niyyətindən biri kimi ana qanunun preambulasında bəyan edib. Lakin eyni zamanda o da həqiqətdir ki, vətəndaş cəmiyyəti institutlarının fəaliyyətində xarici maliyyə mənbələrinin nəzarətsiz qalması, yaxud demokratikləşmə pərdəsi altında belərəkdən nəzarətdən kənarda saxlaması heç bir dövlətə müsbət heç nə vəd etmir. Elə bir neçə ay öncə qonşu Gürcüstanda xaricdən maliyyələşən həmin vətəndaş cəmiyyəti institutlarının dövlət üzərində necə təsir qurmağa çalışdıqlarını, dövlətin suveren iradəsinin həyata keçirilməsi, parlamentin qanunun qəbul edilməsi qarşısında necə əngələ çevrildiyinə şahidlik etdik. Lakin möhtərəm prezident hələ 15 il öncə böyük uzaqgörənliklə Azərbaycanda bu istiqamətdə çox qətiyyətlə davranmış, xarici ünsürlərin təsiri altında belə institutların təhdiddə çevrilməsinin qarşısını almış. Amma zaman keçir, münasibətlərin xarakteri dəyişir, o cümlədən də qeydiyyata alınmamış xarici maliyyə mənbələri hesabına xidmətlərin göstərilməsi və işlərin görülməsi sahəsində münasibətlərin əlavə tənzimlənməsinə zərurət yaranıb. Üstəlik, bir müddət öncə saxlanılan dırnaqarası jurnalistika fəaliyyəti ilə adı altında əslində məhz xarici maliyyə mənbələri hesabına antimilli fəaliyyətlə məşğul olan şəxslərin ifşa edilməsi də göstərdi ki, hələ də cəmiyyətdə xaricdəki donorlarla bu tip tərəfdaşlıqda maraqlı olan az da olsa adamlar var. Bu mənada cari layihənin ilk növbədə həm adı çəkilən sahədə tənzimləmənin təkmilləşməsinə xidmət etdiyini, həm də milli təhlükəsizlik məsələsi olduğunu nəzərə alaraq həmkarlarımızı da qanunu dəstəkləməyə çağırırıq. Çox sağ olun.